Salam, hörmətli izləyicilər. Bu günlərim Kürdəmir rayon Xırtapay, yəni şəhər üstündə gedir bura. Bu kənd sakinləri müraciəti əsasında mən Kənan Zülfüqarov, Kürdəmir rayon Könüllü İctimai Nəzarət Təşkilatının sədri olaraq çəkiliş edirəm. Bax, evlərə yaxın, bax, iki evin arasıdır bura. Ola bilər ki, kimisə bura torpaq sahəsidir, kimsə alıb çıxıb gedib ruhsatə deyə bilmirəm. Amma vətəndaşların müraciəti əsasında gəlmişik. Burada antisanitariya, qox baş əlif gedir. Kimin nəyi var gətirib atır bura. Vətəndaşların müraciəti budur. Bizdən xahiş edirik ki, Kürdəmir rayon, yəni şəhər bələdiyyəsinin ərzində olan bu torpaq sahəsində bu zibilliklərin təmizlənsin. Və o məqsədlə də mən Kənan Zülfüqarov buradayam və çəkilişi qeyd edirəm. Yağın ki, bu bütün sahə, yəni haradasa 30 sotağa yaxın yerdir ki, yəni bura zibillik olub düz evlərin qarşısıdır və çəkirəm. İnanıram ki, Kürdəmir rayon İcra Hakimiyyətinin başçısı şəhər bələdiyyəsinə tapşırıqlarını verəcək və bu problem aradan qaldıracaq. Kənan Zülfüqarov, Kürdəmir rayon təşkilatının sədri. Bax, bu məsifdə yaşayan uşaqlar da yığılıb bura. İtlər bizə cumur, hər gələndə çıxamırıq da çölə. Cumur itlər bizə, zibillik olduğuna görə. Məktəbə gedəndə həmişə itlər üstümüzə qaçır, biz də götürürük, daş atırıq üstümüzə. İyindən də oynaya bilmirik, nə də yeriyə bilmirik, yaman gündədir. Burada futbol oynamaq istəyəndə oynayamırıq, itlər çıxır. İtlər çıxır üstümüzə. Hal-hazırda yəni şagirdlər də səhər-səhər məktəbə gedəndə buradan bu zibillikdə olan itlər yəni onlara hücum eləyir. Mən bunu çəkirəm, yəni Könüllü İctimai Nəzarətçi olaraq sizlərə təqdim edirəm. Xahiş edirəm ki, müəyyən qurumlar bu tədbiri, yəni bu zibillik haqqında tədbir görsünlər. Kənan Zülfüqarov, Kürdəmir rayon təşkilatının sədri.